57 yaşlı pasiyentimizin dişinde burada problem var, narahatçılıqları var. Bu dişi biz fikirləşdik ki, bəlkə implantla bərpa eləyək, amma pasiyentin israrı üzərinə güdünlə bərpa eləyəsi oldu. Böyük açırı birazca, birazca böyük açı. Belə bir vəziyyətdədir, qaralmış bir dişdir, narahat bir dişdir. Diş gələrkən şişmişdi, buradan şiş, böyük bir şiş vardı. Müalicə elədik, periodontit deyilən bir şeydir. Müalicə elədik, şiş yatdı. İndi biz bunu bərpa eləməyə çalışırıq. Fiber postla filanla bərpa eləyərdik, amma metal keramika işləyəcəyik. Pasiyentin istəyi üzərinə ona görə də metal güdünlə bərpa eləyəcəyik. Etkin görüntüsü də budur. Kanal tam dolub, apikal kondensasiyadan daşan. Biraz sillerimiz də vardır burada. Normal şəkildə başlayıb indi işimizi görəcəyik. Açırı. Güdül ölçüsü. Güdülün uzunluğunu kifayət qədər çıxartmışıq. Bu qədər uzunluğu da bir güdül ölçüsü. Dişimiz üçün güdül hazırladıq. Güdülümüz bu qədər belə uzunluqdadır. Bunu qoyacaq dişin içinə. Deməli, gəl ki, tam kifayət qədər uzundur bu. Belə dişin içinə qoyuruq. Sonra indi təbii ki, belə qoymayacaq, sementləyəcək. Güdülün ümumi uzunluğu mən sizə göstərmək istəsəm, belə ümumiyyətlə bunu bu qədər. Belə bir uzunluğu var, kökün içində görün hərəkətlər oturur. İndi bunu sementləyəcəyik. Biz mən güdül sementləməmişdən qabaq rentgen kontroluna da bir baxaq. Rentgenində də görürük ki, bu pasiyent bizə şişlə gəlmiş. Təbii ki, burada şiş var idi. Apikal kondensasiyadan daşandı bu. Sillərdir. Bu isə güdül bura qədər tam olaraq kanala kip olaraq oturmuşdur. Çox gözəl də bir formadadır. Dişi saxlamağımız üçün əlimizdən gələn ən yaxşı vasitələri eləyirik burada. Beləcə sement deyirik, bol sement ilə. Metal güdül taxıldı. Metal güdüldən taxıldıqdan sonra dişin yonulmuş vəziyyətidir. Görürük ki, bu hissələrdə dişin öz hissəsi də var və burada yonuluşda biz pillə də vermişik. Bu pillə burada tam gözəl şəkildə də görünür. Buranı dəqiq göstərə bilsək. Deməli, buradan keramika gəlir böyründən. Metal keramika gəlib bu pillələrə tam dəyib dayandığı üçün, bu belə gəlib dayandığı üçün. Burada diş ətinə yüklənmə olmur. Yəni belə aralı vəziyyətdə olsa, bax belə gəlib diş ətinə gəlib yüklənsə, onda bu səfər diş ətində qızarma, şişkinlik olma ehtimalı çox yüksək olur. Çünki diş ətinə yüklənir keramika. Belə deyilsə, demək olar ki, o vəziyyətə rast gəlinmir. Ondan əlavə texnik keramikanı düzəldərkən bu stomatoloqlarımıza da daha çox məlumat olar və pasiyentlərimiz üçün də məlumatlandırıcı bir məlumat olar ki, bu texnik, bu konstruksiyanı, bu pillərin qutaracağı yer ki var, düz konstruksiyanın tini gəlib bu yerlə qutarmalıdır. Əgər belə olursa, belə qalın olarsa düzəltdiyi konstruksiya, yenə də diş ətinə yüklənmə olar. Yox, əgər belə olarsa, bu qədər belə dar olarsa o pillədən, bu səfər diş əti bu pilləyə qədər çökəcək. Yenə həmin hissə pillə ilə dişin arasındakı olan minimal mikro hissə ki var, ara ki var, o da çöldə qalacaq. Bu səfər də yenə də ağız suyu, o sementi girib oradan yuya bilir. Qapaqlı qutu olaraq qapağın altında diş çürüyə bilir ki, illərlə birdən-birə qopub düşmüş olur, altında qaralır, çürüyür, keyfiyyətdən düşmüş olur. Burada isə, düzəltdiyimiz konstruksiyada isə keramika gəlib tam bu pillələrin tinində gəlib dayanır. Bunlar böyük bir şərtlərdir, yəni biz əgər dişi qoruyub saxlamaq istəyiriksə və düzəltdiyimiz konstruksiyada dediyim ki, metal keramikadır, içində metal var, görürüksə bunu, bu metal keramikadır. Metal keramikanı bir taxsaq bura, belə görəcəyik ki, konstruksiya bax, tam gəlib pillələrdə oturur, bir fikir veriksə qalınlığı, bax, ümumi gəlib qutardığı hissə, keramikanın bu qutardığı hissə, burasının emin olmağına baxma, bu qutardığı hissə gəlib pillələrin tam tinində də dayanır, çiynində də dayanır, bax. Belə, eyni forma, eyni rəng, eyni görkəm, hər tərəfdən diş ətinin altına keçir. Diş ətinin altına keçirsə, bir azından bu diş əti sıxılır keramikaya. Burada ağız suyu girmir, bu ciblər deyirik, bu ciblərdən ağız suyu girə bilmir. Dişlərin arxasında da baxsaq, burada da baxsaq, keramika tam bürüyür. Belə bu hissəyə də baxsaq, burada da görərik ki, bax, keramika tam gəlib diş ətinin altına keçir. İndi dişi sement deyirik, metal keramikanın içini doldurmuşuq sementlə, sement deyirik. Sement deyərkən də hər tərəf belə olmağına baxsaq da izolyasiya olunub, yəni ağız suyundan izolyasiya olunub. Bizim gənc həkimlər sanki irad tutmağa daha çox meyilli olurlar. Bəs niyə orada raberdam işlətmirsiniz, kafirdam işlətmirsiniz? Biz raberdamı, kafirdamı çox işlədirik, amma yerində biz metal keramikanı sement deməyimiz üçün
bize rabeydama ihtiyac bilmir, izolyasiya ihtiyac bilmir. Kifayət qədər bunun altında qəti ağız suyu qalmayıb deyə bilərəm. Yəni belə. İndi bu quruyandan sonra da bəlkə gecə. Bundan əlavə mən göstərmək istəyirəm. Bizim məsələn aşağı dişdə buradakı problemi görmək istəyirəm. Bax bu ki var, bu problem. Bu siviş yolu var burada görürük. Burada iltihab var, siviş yolu var. Baxın sıxdıqca buradan iltihab çıxır. Görürüksə. Bax bu dişdə təcili olaraq müalicə olunmalıdır. Bu əvvəldən müalicə olunmuş dişdir. Bulon var burada. Və amma altındakı müalicə normal getmir deməkdir ki, bu problemlər gəlib tezindən çıxır. İndi pasiyent burada ikinci dəfə əziyyət çəkməlidir, bulonbu dağıtmalıdır, altını müalicə eləməlidir, əgər diş rentgendən sonra alınacaqsa, alınmayacaqsa. Pasiyentin bizə ilk müraciətidir bu, bu dişdə işləyirik. Və sementi belə gözəl şəkildə çıxardacaq. Burada sementin qopması da burada maraqlıdır. Burada sementin qopduğu isə pilləyə ki tam söykənib. Burada mən hiç bayağı göstərmədim. Keramika qanama olur. Ona görə TikTok bizi sonra bloklayır. Burada bu gəlib tam pilləyə burada söykənib bu. Və bu sementi biz böyle qazıyarkən tam gəlib bu nazildi hissə ki var. Buradan sement qopur və kənarlarında da bir şey qalmır. Dişimiz sementləmədən sonraki görünüşü belədir. Diş ətlərində demək olar ki, göyərmə falan yox. Mən həmişə dediyim kimi stomatoloqun işi ən çox bu hissədən bilir. Bu texnikin düzəltdiyidir. Təbii ki, biz stomatoloqlar texnik, yaxşı iş bacaran texniklərlə işləməliyik ki, gözəl olsun. Burada texnikin işi də budur ki, metal keramikadır. Metal keramikanın effektini elə verir ki, bu parıltılarına qədər, teksturalarına qədər fikir veriksə, hamısı dişin ana dişində olduğu formada, artıq bu çökəklikləri də belə görsək, ana dişində olan bir formalardır. Bax, burasında bu çökəklik varsa, dişin burasında da bu çökəklik var. Yəni, bu dişdə forma nədirsə, metal keramikada da bunu verməyə çalışıb. Bu hələ metal keramikadır. Zirkonda təbii ki, bu işlər daha gözəl görünür, daha yaxşı görünür. Amma zirkonda məsələmiz o idi ki, altındakı kökün rəngi də tündü idi. Metal güdül qoyduğumuz üçün dişi də altında yansımalar olacaq idi. Onda gəlib fiber postla işləyirdik. Amma yenə də dişin kökü özü rəngli olduğu üçün müəyyən bir narahatçılığımız olacaqdı. Metal keramikada isə bütün o rəng effektlərini, altdakı qızartıları falanları itirə bildik. Dediyim kimi stomatoloqun işi ən çox bu hissələrdən biridir. Burada da pillənin verilməsi ilə bağlıdır bu məsələlər ki, diş ətinə oturuş belə gözəl bir formada olub. Bu diş ətində vəziyyət nə tərzdirsə, bu diş ətində də vəziyyət elədir. Yəni, heç bir bilinmir ki, burada diş çıxıb, yəni profillər burada, diş ətinin konturları hamısı gözəl şəkildə. Burada şişmə, qaralma, göyərmə, qızarma olmayacaqdır. Bir çox hallarda görürük ki, keramika taxmış insanlarda bu hissələrdə şişkinləşib, qızarıb, ümumiyyətlə, şotka vuran kimi qanır, ümumiyyətlə, nəsə yeyən kimi qanır. Daima buradan sıxırsan ki, buradan qoxu gəlir, iyi gəlir. Belə bir səbəblər var. Bu dişdə belə bir səbəb olan deyil. Dişin arxasına da bir baxsaq, dişin arxasında da tam diş ətinə gəlib keçmişdir. Bu hissələrdə diş ətinə gəlib keçmişdir. Bir implantolog kimi mən bura təbii ki, implant qoymağı daha üstün tutardım. Amma pasiyentin sırf istəyi ilə, pasiyent özü də sırf nadla dedi ki, həkim, mən sizlə bunu görmüşəm, mən güdül istəyirəm, siz bunu bizim üçün düzəldəcəksiniz. Biz də düzəldib belə təhvil verdik. Pasiyentin də fikirlərini alaq. Nə tərdi vəziyyət? Nə fikirləşirsiniz? Nə düşünürsünüz? Birincisi, bizə harada müraciət eləmişdiniz? Qısa bir belə danışa bilərsiniz? Təsadüfən TikTokda rast gəldi. Axtarış nəticəsində. Çox həkimlərə baxandan sonra məhz sizin işinizi bəyəndim. Və gəldim sizin yanına. Heç bir peşmançılıq yoxdur. Əksinə, çox razıyam. Allah da sizdən razı olsun. Nə təqiqən, şişlə gəlmişdinizə birinci gəldi. Bəli, bəli. Həm şiş var idi, həm də ki, damağımda həmin dişin üstündə göyərtilər olurdu siz dediyiniz kimi. Amma bura gəlib gedəndən sonra bir 15 günlük xüsusilə müalicə elədikdən sonra siz dişimdə çox özümü rahat hiss eləyirəm, çox. Biz xeyirli uğurlu olsun deyirik. Ümumiyyətlə, dişin görünüşündən filanından, texnikin işindən, ya bizim işimizdən... Heç bir narazılığım yoxdur. Hər şey çox gözəldir, çox yaxşıdır. Yaxşı. Xeyirli olsun, mübarəkdir. Təşəkkür eləyirəm.